Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ukraynada həlak olan azərbaycanlıların cənazəsi vətənə yola salıb. Məlumatı Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva verib. O deyib ki, Ukraynadakı vəziyyətlə əlaqədar həlak olan 5 Azərbaycan vətəndaşının, o cümlədən Odessa'dan Moldova istiqamətində şəxsi təşəbbüsləri ilə təxliyəyə çalışan və Kuçurqan keçid məntəqəsində naməlum şəxslər tərəfindən odlu silahdan açılan atəş nəticəsində dünyasını dəyişən 1975-ci il təvəllüdlü İsmayılov Nemət, 1966-cı il təvəllüdlü İsmayılov Rəhim, 1994-cü il təvəllüdlü Əlizadə Azər, 1997-ci il təvəllüdlü Salmanov Cəmal, eyni zamanda Xarkovda açılmış atəş nəticəsində həlak olan 1987-ci il təvəllüdlü Məmmədov Qoşqarın nəşi martın 14-də Moldovanın Kişinyeva şəhərindən xüsusi maşınlarla Rumıniyaya və Bulqarıstan ərazisindən keçməklə Türkiyəyə, oradan isə təyyarə ilə Azərbaycana yola salınıb. Nazirlik sözcüsünün verdiyi məlumata görə həlak olan vətəndaşların cəsədləri 15 mart tarixində Azərbaycan Hava Yollarının İstanbul-Bakı reisi ilə Azərbaycana gətiriləcək. Dünya Bankı Ukraynada sosial xidmətlərə dəstək üçün 200 milyon dollara yaxın əlavə və yenidən proqramlaşdırılmış maliyyə ayırdığını elan edib. Bu, 3 milyard dollarlıq dəstək paketinin bir hissəsidir. Məlumatlara görə, Ukrayna bu vəsaiti yaxın vaxtlarda alacaq. Dünya Bankının Ukrayna üçün səfərbər etdiyi ümumi məbləğ isə hazırda 925 milyon dollardan çoxdur. Kiyevdən videokonferans vasitəsilə Britaniya parlamentinin aşağı palatası olan İcmalar Palatasına müraciət edən Vladimir Zelenski bu dəfə martın 16-sında ABŞ Kongresində çıxış edəcək. Çıxış videokonferans vasitəsilə olacaq və saat 16:00-da başlayacaq. Senat çoxluğunun lideri demokrat Chuck Schumer və Nümayəndələr Palatasının spikeri Nancy Pelosi Zelenskinin müraciəti ilə bağlı Kongres üzvlərinə birgə məktub göndərib. Xatırladaq ki, martın 8-də Britaniya parlamentinin aşağı palatası olan İcmalar Palatasına müraciət edən Zelenski, İcmalar Palatasında deputatlar qarşısında çıxış edən ilk xarici lider olub. Ukraynanın 20 deputatı ölkəni tərk edib. Məlumatı Ukrayna Ali Radasının sədrinin birinci mavini Aleksandr Kanyenko deyib. O deyib ki, 20 xalq deputatı Ukraynada yoxdur. Bunlar əvvəllər öz qeyri-vətənpərvər hisslərini nümayiş etdirmiş deputatlardır. Kanyenko telemarafonda həmin deputatların adını çəkməsə də, yaxın zamanlarda Ukrayna Təhlükəsizlik Xidməti tərəfindən onlar barəsində tədbir görüləcəyini deyib. O bildirib ki, Prezident Vladimir Zelenski artıq birgə fəaliyyətə görə cinayət məsuliyyətini nəzərdə tutan qanunvericilik aktını imzalayıb və sənəd tezliklə qüvvəyə minəcək və müharibə zamanı kollaborasiya nümayiş etdirən bütün deputatlar məsuliyyətə cəlb olunacaqlar. Urals markalı Rusiya neftinin satışına dair daha bir tender baş tutmayıb. Bloomberg'in verdiği məlumata görə, tendere Rusiyanın Zarubej Neft Dövlət Şirkəti cəmi 600 min ton olmaqla 6 partiya neft çıxardı. Lakin, nefti almaq üçün heç bir müştəri müraciət etmədi. Potensial müştərilər iştirak üçün tenderdə qeydiyyatdan keçməkdən imtina ediblər. Bu səbəbdən də tender baş tutmamış sayılıb. Xatırladaq ki, daha öncə Surgut Neft Qaz Şirkəti Transneft Şirkətinin Baltik limanlarından 8 tanker yük həcmində Urals neftini satışa çıxarmışdı, lakin yenə də alıcı olmadığına görə tender ləğv edilmişdi. Məlumatlara görə, tenderlərin ləğv olunmasına əsas səbəb müştərilərin tanker tapa bilməməsidir. Belə ki, tankerlər Rus neftini daşımaqla, sanksiyalarla üzləşəcəklərindən qorxurlar. Xatırladaq ki, ABŞ və Böyük Britaniya Rusiya neftinin alışını dayandırıb, Avropa İttifaqı isə Rosneft, Transneft və Gazprom neft şirkətlərinə qarşı yeni sanksiyaların anonsunu verib.
Və sonda sabah olan havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə martın 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti yağıntılı olacaq. Gecə və səhər bəzi yerlərdə intensiv olacağı gözlənilir. Abşeron yarımadasının əsasən şimal hissəsində isə qısa müddətli sulu qar yağması ehtimalı var. Yağıntı axşama doğru tədricən kəsiləcək. Ara bir güclənən şimal qərb küləyi əsəcək. Havanın temperaturu isə gündüz 5, axşam 2 dərəcə isti. Bakıda gündüz 5, axşam 2 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 768 mm civə sütunu təşkil edəcək nisbi rütbə isə 70-80% olacaq. Azərbaycan rayonlarında da hava yağıntılı olacaq. Bəzi yerlərdə sulu qar, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv xarakter daşıyacaq. Havanın temperaturu gecə 0-5 dərəcə isti, gündüz 5-10 dərəcə isti. Dağlarda gecə 8-13 dərəcə şax, gündüz 3-8 dərəcə şax olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.